Polkovnik İlgar Mirzeyevin oğlu ile bugün söhbət zamanı atasının qəhrəmanlığı haqqında danışdım. Dedim ki, o atasına oxşamalıdır. Biqaz xəbər verir ki, bunu Prezident İlham Əliyev bugün keçirilən iclasda deyib. Bizim bütün gənclərimiz bizim qəhrəmanlarımıza oxşamalıdırlar. Onların həyatı, onların torpaq, vətən uğrunda göstərdikləri şücaət, qəhrəmanlıq hər bir gənc üçün nümunə olmalıdır. Biz fəxr edirik ki, Azərbaycan xalqı, Azərbaycan torpağı belə övladlar yetişdirib. Onların ailə üzvlərinə, yaxınlarına bir daha başsağlığı verirəm. Eyni zamanda son günlər ərzində həlak olmuş bütün insanların yaxınlarına, qohumlarına başsağlığı verirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah yaralı hərbçilərimizə şəfa versin.